Kanal 13 efirində gün yarı xəbərlərini izləyirsiniz. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Baş prokuror Səfər Əbiyevin oğlunu işdən çıxartdı. Rusiya Ukraynaya məxsus 2 hərbi gəmini vurdu. İranda baş vermiş zəlzələ zamanı xəsarət alanların sayı 550 nəfərə çatıb. Ermənistanda növbədən kənar parlament seçkiləri üçün seçki qabağı təşviqat kampaniyası başlayıb. Tbilisi'də Mikhail Saakashvili'nin əleyhinə kütləvi aksiya keçirilib. Baş prokuror Zakir Qaralıq sabiq müdafiə naziri Səfər Əbiyevin oğlunu vəzifəsindən azad edib. Azərbaycanın sabiq müdafiə nazirinin oğlu işdən çıxarılıb. Bu barədə baş prokuror Zakir Qaralıq müvafiq əmr imzalayıb. Əmrə əsasən, Bakının Xəzər rayon prokurorunun köməkçisi vəzifəsində çalışan Roman Əbiyev öz xahişi ilə tutduğu vəzifədən azad edilib. Qeyd edək ki, Roman Əbiyev Azərbaycanın sabiq müdafiə naziri Səfər Əbiyevin oğludur. Rusiya Kırımın Kerç boğazında Ukrayna məxsus hərbi gəmiləri atəşə tutub. Bununla əlaqədar Ukrayna prezidenti Petro Poroshenko ölkədə 60 günlük hərbi vəziyyətin tətbiq edilməsi haqqında qərar qəbul edib. Rusiya Ukraynaya məxsus 2 hərbi gəmini vurub. Kırımın Kerç boğazında dünən səhərdən etibarən davam edən gərginlikdə ilk atəş açılıb. Bu barədə məlumat Ukrayna hərbi dəniz donanması tərəfindən verilib. Məlumatda qeyd olunur ki, Rusiya Ukraynaya məxsus hərbi gəmiləri atəşə tutub. Rəsmi açıqlamada bildirilib ki, Rusiyanın xüsusi təyinatlı qüvvələri Kerç boğazında Ukrayna gəmilərini ələ keçirib. Rusiya tərəfindən vurulan 2 gəmi idarəetməni itirib. Rusiya tərəfi isə açıqlama verərək gəmilərin limanlarına geri döndüyünü bildirib. Məlumatda bildirilib ki, hücum nəticəsində 2 dənizçi yaralanıb. Ukrayna mediası isə 1 əskərin öldüyünü bildirib. Bu arada Poroshenko Ukrayna ərazisində hərbi vəziyyətin tətbiq olunması barədə qərar qəbul edib. Ukrayna prezidenti Petro Poroshenko ölkədə 60 günlük hərbi vəziyyətin tətbiq edilməsi ilə bağlı məsələni Ali Radaya göndərib. Bu haqda o, Milli Təhlükəsizlik Şurasının iclasının gedişatında bildirib. Poroshenko Ali Baş Komandan kimi hərbi vəziyyəti bəyənmək xahişi ilə deputatlara müraciət edib. Prezident söz verib ki, bu rejim əhalinin təcili səfərbərliyini bildirmir, yalnız hərbi mükəlləfiyyətlərin hazırlığına aiddir. Ukraynanın Milli Təhlükəsizlik Şurasının sədri Aleksandr Turçinovun sözlərinə görə, bir gün əvvəl prezident tərəfindən çağırılmış hərbi kabinet təsdiqləyib ki, Rusiya hərbiçilərinin Ukraynanın hərbi dəniz qüvvələrinin gəmilərinə hücumu hərbi təcavüz aktından başqa heç nə deyil. Daha əvvəl Ukraynanın hərbi dəniz qüvvələri Rusiyanı gəmi qrupuna atəş açmaqda ittiham edib. Qeyd edək ki, Kırımın işğalından sonra Moskva ilə Kiyev arasında gərginlik davam edir. 25 noyabr gün orta saatlarında Rusiya Kırım yarımadasını quruya bağlayan körpünü bağlayıb, axşam saatlarında isə Kerç boğazı üzərində hərbi təyyarələr uçmağa başlayıb. İranda baş vermiş zəlzələ zamanı xəsarət alanların sayı 550 nəfərə çatıb. Yeraltı təkanların gücü 6,3 bal təşkil edib. İranda baş vermiş zəlzələ zamanı xəsarət alanların sayı 550 nəfərə çatıb. Daha əvvəl təbii hadisə zamanı 513 nəfərin xəsarət aldığı bildirilirdi. Kirmanşahda zəlzələdən sonra 20-dən çox yeraltı təkan qeydə alınıb. Zəlzələdən zərər çəkən ərazilərə 23 operativ qrup göndərilib. Xatırladaq ki, zəlzələ İran-İraq sərhədi yaxınlığında baş verib. Bildirilib ki, zəlzələnin episentri Bağdaddan 150 km aralıqda yerləşib. Yeraltı təkanların gücü 6,3 bal təşkil edib. İranın Kirmanşah vilayətində isə zəlzələnin gücü 6,4 bal olub. Bugün Ermənistanda ölkə parlamentinə növbədən kənar seçkilər ərəfəsində seçki qabağı təşviqat kampaniyasına start verilib. Bütün partiya və bloklar seçki qabağı yarışa fəal qoşulub. Bugün Ermənistanda ölkə parlamentinə növbədən kənar seçkilər ərəfəsində seçki qabağı təşviqat kampaniyasına start verilib. Bütün partiya və bloklar seçki qabağı yarışa fəal qoşulub. İctimaiyyətə seçki proqramlarının təqdim olunmasına və ölkə üzrə seçicilərlə görüşlərin keçirilməsinə də başlanılıb. Ermənistan Mərkəzi Seçki Komissiyası seçkilərdə iştirak etmək üçün 11 siyasi partiya və bloku qeydə alıb. Bunlar Mənim Addımım bloku, Çiçəklənən Ermənistan Partiyası, Milli Tərəqqi Partiyası, Xristian Milli Dirçəliş Partiyası, Sasna Tsrer Ümum Ermənistan Partiyası, Orinats Yerkir Partiyası, Biz Partiyası və Daşnaqüstün Partiyasının yaratdığı blok, Mariflənmiş Ermənistan Partiyası, Ermənistan Respublika Partiyası
vətəndaşın qərarı Sosial Demokrat Partiyasıdır. Ermənistan başnaziri vəzifəsini icra edən Nikol Paşinyan seçki kampaniyasında tam gücü ilə iştirak etmək üçün kampaniya dövrünün ilk günündən məzuniyyətə çıxıb. Qeyd edək ki, oktyabrın 16-sında Ermənistan başnaziri Nikol Paşinyan parlamentin buraxılmasına və növbədən kənar parlament seçkilərinin keçirməsinə nail olmaq məqsədi ilə istifa verib. Ermənistanda növbədən kənar parlament seçkiləri dekabrın 9-unda keçiriləcək. Tbilisidə Azadlıq Meydanında Gürcüstanın sabiq prezidenti Mikhail Saakashvili'nin lideri olduğu Vahid Milli Hərəkat Partiyasının əleyhinə kütləvi aksiya keçirilir. Nasizmə yox hərəkatını təşkil etdiyi aksiyaya minlərlə iştirakçı qatılıb. Tbilisidə Azadlıq Meydanında Gürcüstanın sabiq prezidenti Mikhail Saakashvili'nin lideri olduğu Vahid Milli Hərəkat Partiyasının əleyhinə kütləvi aksiya keçirilir. Nasizmə yox hərəkatını təşkil etdiyi aksiyaya minlərlə iştirakçı qatılıb. Mişaya yox, milli hərəkatçılara yox, Gürcüstanı qoruyaq şüarlarının səsləndirildiyi aksiyaya Vətənpərvərlər Alyansı Partiyası da dəstək verib. Partiyanın liderlərindən biri İrma İnaşvili çıxış edərək aksiya iştirakçılarının ölkənin keçmişə qaytarılmasına etiraz etdiklərini bildirib. Biz terrorizm, zorakılıq və kasıblıq dövrünə qayıtmaq istəmirik. Prezident seçkilərinin ikinci turunda biz Salome Zurabaşvilini dəstəkləməliyik, çünki ölkənin başqa seçimi yoxdur. Kütləvi aksiya Rustavi şəhərində eyni şüarlarla yürüş keçirən etirazçılar da qoşulub. Bundan əvvəl də Tbilisidə Mikhail Saakashvili əleyhinə kütləvi aksiya keçirilib. Bu saata bu qədər. Sağ olun.